gənclərin sağlamlığını və ətraf mühiti qorumaq üçün elektron siqaretlər bir dəfəlik qadağan olunacaq. Böyük Britaniya hökuməti 1 iyun 2025-ci il tarixindən etibarən İngiltərə, Şotlandiya və Uelsdə vapeların satışını qadağan edən qanun layihəsini rəsmi olaraq təqdim edib. Araşdırmalar göstərib ki, Böyük Britaniyada 11-15 yaşlı uşaqlar son 1 ildə bir dəfəlik istifadə olunan siqaretlərə üstünlük verir. Səhiyyə naziri Andrew Quinn gənclərin nikotin asılılığından qorumaq üçün təcili bu qanun layihəsinə ehtiyac olduğunu deyib. Statistikaya əsasən hər həftə demək olar ki, 5 milyon vape zibilə atılır. Atılan siqaretin tərkibində isə litium, plastik, civə kimi digər zəhərli maddələr var ki, bunlar ətraf mühiti çirkləndirir. Vape bataryaları isə yanğın təhlükəsi yaradır. Qeyd edək ki, bu elektron siqaretlərin tərkibində olan nikotin, asıllıq, baş ağrısı və diqqət cəmləməsi kimi problemlərə səbəb olur.